Dostlar, xoş gördük. Sizlər üçün Binə Savxoz arasında İmam Həsən məscidinin yolunda, Rahat Marketdən birinci küçə, ana yoldan evə kimi 150 metr məsafədə. Gözəl, möhtəşəm, həqiqətən də yola yaxın ev istəyənlərin nəzərinə belə bir gözəl evin sahibi olmaq istəyirsə, zəng edin. Allah alana da, satana da xeyir versin. Suyumuz, qazımız, işığımız dayandı. Evin çerközü də çox idealdır. Bir çox tanış olduğumuz belə bir geniş dostlar, mətbəx hissəsi. Panorama pəncərəsinə qədər qoşa daşdan ibarətdir. Bu hissədə yerləşir bir yataq otağı dostlar. Belə bir geniş sanitar qovşaq hissəsi aksesuarlar biz tərəfdən alıcıya hədiyyə. Belə bir geniş yataq otağı. Və sonda isə belə bir geniş zalımız mövcuddur. Dekoru da göz qabağındadır, qiyməti də çox münasibdir. Bu evə oxşar da var. Eyni evli qiymətləri 58 minə deyilir. Real olsa qiymətindən razılaşmaq mümkündür.